Rusya deyir ki, Ukraynalıları öldürməyə də davam edir. Bəziləri isə bu ölkəni alçaltmamağa xahiş edirlər. Moskva Avropadan sərt cavab almalıdır. Bu barədə isə Ukrayna Prezidenti Aparatı rəhbərinin müşaviri Mikhail Podolyak öz Twitter hesabında yazır. Kimsə Rusiyadan Ukraynalılara alçaltmamağı xahiş etdiyi halda Kreml yeni məkirli hücumlara əl atır. Bugün Kiyevə raket hücumlarının yalnız bir məqsədi var. Mümkün qədər çox Ukraynalının öldürülməsi. Hər bir belə terror aktı Avropa paytaxtlarından sərt cavab almalıdır. Yeni sanksiyalar və daha çox silah deyir Podolyak.